Son dəqiqə, yeni şad xəbər var. Azərbaycanın bu bölgəsində toylara icazə verildi. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Naxçıvan Muxtar Respublikasında toylara icazə verilib. Azərbaycan 24-də bu barədə Naxçıvan Muxtar Respublikasında məlumat daxil olub. Məlumata görə, şadlıq evlərinə qonaqların sayı 40 nəfəri keçməməklə toy məclislərini təşkil etmək icazəsi verilib. Elə dünən bir toy məclisinin keçirildiyi də bildirilir. Arzu edək ki, bu qayda bütün Azərbaycana şamil olunsun.